Xınalıq və Köç yolu Dövlət Tarix, Mədəniyyət və Etnografiya Qoruğu ilə Hirkan Milli Parkı UNESCO-nun Ümumdünya İrs Siyahısına daxil edilib. Hirkan meşələri Azərbaycanın Ümumdünya İrs Siyahısına daxil edilmiş birinci təbiət ərazisidir. Xınalıq və Köç yolu isə Azərbaycanda UNESCO-nun Ümumdünya İrs Siyahısına daxil edilən dördüncü mədəni irs ərazisidir. Xınalıq öz-özlüyündə 2600 metr dəniz səviyyəsindən yuxarıdır. Xınalığın təbiəti Maral Rəhmanzadə, Allah qəni-qəni rəhmət eləsin, gözəl ifa edib. Çox gözəl bizim fauna floramız var. Məsələn, qonşu ölkələrdə, Ermənistanda, Gürcistanda bunlar yoxdur. Bizim palıd ağaçlarımız, bizim biyanımız, bizim yoşanımız. İlk dəfə olaraq tamamilə milli ekspertlər tərəfindən hazırlanan Xınalıq və Köç yolu mədəni landşaftı adlı nominasiya Dünya İrsinin 3-cü və 5-ci meyarları ilə qeyd alınıb. 3-cü meyar Xınalıq icmasının tarixən köçəri heyvandarlıqla məşğul olduğu vertikal köçəri mədəniyyətinin, 5-ci meyar isə insan-təbiət əlaqələrinin tarazlığı, çətin iqlim şəraitində ekososial münasibətlər sisteminin inkişafı və təbiət resurslarından dayanıqlı istifadənin müstəsna nümunəsi kimi təqdim olunub. UNESCO-nun Ümumdünya İrs Komitəsinin 45-ci sessiyasında Hirkan meşələri Azərbaycanın ilk təbiət irsi ərazisi olaraq UNESCO-nun Ümumdünya İrs Siyahısına daxil edilib. Təbii varlıq çox böyükdür, çox gözəldir. Çox müxtəlif bitkilər var orada. Meşələr hamısı malcava ağaçlardır. O meşələrdə olan ağaçların zənginliyidir. Bəzi ağaçlar var ki, onlar orada bitir. Məsələn, şabalıqdır, ondan sonra qoz ağaçlarıdır, müxtəlif orada ağaçlar, orada baxırsan ki, təbiidir. Yəni, mədəni insanı əldən əkilməyib. Bundan əvvəl isə Şirvanşahlar Sarayı və Qız Qalası ilə birlikdə İçəri Şəhər, Qobustan Qaya Sənəti Mədəni Landşaftı, Xan Sarayı ilə birgə Şəkinin Tarixi Mərkəzi də Ümumdünya İrs Siyahısına daxil edilib. Günlər İlqar qızı Zaur Həşimov, Teleseher.